Xoş gördük, ilin xalqı. Sabah vətən müharibəmizin 4-cü həftəsi tamam olacaq. Bu 4 həftədə rəsmən 3 şəhər, 3 qəsəbə və 149 kəndi işğaldan azad etmişik. Böyük mənada Azərbaycan dövləti də xalqı da bəlkə 40 illik yol keçib, dəyişib, yetkinləşib, özünə inamı artıb. Dar mənada isə geridə qalan 4 həftənin aralıq nəticələrinə yekun vurmaq, haradan hara gəldiyimizi və hazırda yolun hansı nöqtəsində olduğumuzu dəqiqləşdirmək üçün bəzi sualları cavablandırmağa çalışacağıq. Niyə Paşinyan döyüşə səsləyir, Arutyunyan isə döyüşlərin dayandırılması üçün Putinə yalvarır? Paşinyanın 6 addım planı və demədiyi 7-ci addım. Bağlı qapıların o özündə. Hazırda Qarabağ danışıqlarında söhbət nədən gedə bilər? Həftənin çərşənbə günü Ermənistanın baş naziri Nikol Paşinyanın Facebook səhifəsində keçirdiyi canlı yayımda Qarabağ münaqişəsinin diplomatik əlinin olmadığını deməsi son 4 həftənin ən vacib hadisələrindən biri idi. Çünki bununla Paşinyan faktik olaraq danışıqlar prosesini istisna etməklə Azərbaycanın döyüşləri davam etdirməsi üçün arqumentlər bazasını xeyli gücləndirdi. Bəs o niyə belə etdi? Gicliyindən yoxsa biciliyindən? Necə oldu ki, indiyə qədər bütün ölkə rəhbərlərinə zəng vuran, telefondan asılı qalan Cənab Ali baş komandanın sözü ilə desək, dünya liderlərinin zəhləsini tökən Paşinyan birdən-birə danışıqlardan imtina etdi. Olmaya, hamının ona güldüyünü görüb qeyrətə gələrək dəstəyi yerinə qoydu. Şübhəsiz bu bəyanat ilk növbədə ondan xəbər verir ki, Paşinyan etdiyi zənglərə heç bir qənaətbəxş cavab ala bilməyib. Hamının zəhləsini töküb-töküb, axırda əli hər yerdən üzüləndən sonra keçib müharibə patetikasına. Məsələ ondadır ki, Qarabağ probleminin doğrudan da diplomatik əlliyi yoxdur. Xüsusilə də indi diplomatik əlinin olması üçün Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımalıdır. Bunsuz heç bir danışıq mümkün deyil. Amma tam əksinə Paşinyan dedi ki, Qarabağın müstəqilliyi məsələsində güzəştə getməyəcəklər. Stat. Artsaqsız Ermənistan da yoxdur. Və bütün erməniləri əlinə silah alıb Qarabağda döyüşməyə səslədi. Əgər hansısa müsəlman dini rəhbəri onun çağırışına bənzər çağırış etsəydi, bu cihad olacaqdı. Amma bununla nəsə dəyişə bilərmi? Əlbəttə, yox. Paşinyanın elə həmin canlı yayım zamanı səsləndirdiyi məşhur 6 bəndlilik təlimatı Azərbaycanda dərhal lətifəyə çevrildi. O, könüllüləri bu 6 bəndlilik proqramı icra etməyə çağırdı. 1. Könüllülər birləşərək minimum 30 nəfərdən ibarət dəstələr yaratsınlar. 2. Aralarından bir nəfəri komandir seçsinlər. 3. Yerli hərbi komissarlıqla əlaqə saxlasınlar. 4. Hərbi hissələrin birində təlimi başa çatdırsınlar. 5. Ön cəbhəyə yollansınlar. 6. Qələbə. Bu addımların arasında ən maraqlısı və ləzzətlisi 6-cı bənddir. Nə az, nə çox? Qələbə. Yoldaş Paşinyan, siz orada nə çəkirsiniz? Doğrudan mı inanırsınız ki, 30 nəfər erməni əyrimçə birləşib 10-15 gün məşq keçəndən sonra gəlib ön cəbhədə Azərbaycanın peşəkar nizami ordusunun ən müasir hərbi texnikasının sizin qarabasmanıza çevrilən dronlarının qarşısında qələbə qazanacaqlar? Paşinyan faktik olaraq erməniləri diversant müharibəsinə səsləyir. Bu, elə nizami orduların döyüş mərhələsinin bitməsi deməkdir. Amma diversant müharibəsini kim aparacaq? Hərbi xidmətdən yayınmaq üçün özünü koronavirusa yoluxduran, yaxud rüşvət verib testin nəticəsini yalandan pozitiv yazdıran erməni gəncləri, yoxsa bu erməni əsrin həmvətənləri? Понимаю, что Карабах это не армянская земля, это азербайджанская земля. Я не хотел пойти воевать. Ко мне 28 числа сентября. Ко мне домой пришла повязка, что я должен пойти в военкомат. Но я отказался, никуда не пошел. И через день, 29 сентября, ко мне пришли трое человек, двое с автоматами и один офицер. А этот офицер сказал, что если что они призывают меня к службе, как бы мобилизируют. Да, и если я откажусь, они тут же меня отвезут в тюрьму. Мы пошли из моего дома в полит. Там нас было примерно 40 человек. Они сразу раздавали все и мобилизировали две автомобиль машины военные. И нам сначала сказали, я спросил их, куда мы идем, я не пойду на передовую линию, я не буду воевать. Они сказали, что ты не будешь воевать, ты пойдешь, посидишь на третьей линии 3-4 дня, тебя это потом подменят, и ты приедешь снова в Степанакерт. Paşinyanın dediyi həmin o 30 nəfərlik dəstələr toplaşıb, komandir seçib, təlim keçib, ön cəbhəyə gəlib, diversant müharibəsinə başlayana qədər böyük ehtimalla müharibə qurtaracaq. Əgər qurtarmayacaqsa, həmin könüllülər ya məhv ediləcək, ya da ən yaxşı halda, əgər taleyi üzlərinə gülsə, it kimi qovulacaqlar.
Hazırda bunun üçün yeni vasitələrin istehsalına da başlanılıb, özü də qalib ölkəyə yaraşan yumor hissi ilə. Vətən müharibəmizin dron cinahında 3 mərhələ olub. İlk bir həftə 10 gün harop dövrü idi. Bu dövrdə əsasən haroplar səmada cövlan edir, düşmənin bunkerlərinə, ağır hərbi texnikasına dəhşətli kamikadze zərbələri endirirdilər. İkinci mərhələdə savaşın qanadlı qəhrəmanı Bayraktar oldu. O da düşmənin canlı qüvvəsinə və texnikasına ən azı harop qədər ağrılı zərbələr vurmaqla böyük itkilər verməsinə səbəb oldu. Türk hərbi sənayesinin şedevrlərindən olan Bayraktarın Qarabağda son dərəcə uğurlu tətbiqi dünya ekspertlərinin böyük diqqətinə səbəb oldu və onlar 21-ci əsrdə müharibə aparmağın yeni qaydaları haqqında danışmağa başladılar. Nəhayət, 3-cü mərhələdə düşmənin artıq müdafiə xətləri yarılıb, ağır zirehli texnikasının böyük qismi məhv edilib. İndi artilleriya və canlı qüvvəyə qarşı mübarizə aparan nisbətən çevik zərbə dronlarına ehtiyac var və bu zaman meydana o daxil olur. İti qovan. Bu ad bir tərəfdən düşmənin bizim qabağımızdan necə qaçmasını və qaçacağını təsvir edirsə, digər tərəfdən müdafiə sənayemizin yumor hissindən xəbər verir. Təsəvvür etmək çətin deyil ki, bu puanın özü düşməni cismani olaraq öldürəcəksə, adı da mənəvi olaraq öldürəcək. Bir erməni əskərdən məhz İti qovan adlı drondan qorxub qaçıb gizlənmə səhnəsini təsəvvür edin. Bu, psixoloji müharibə ilə real döyüşün eyni cəbhədə birləşməsi deməkdir. Bununla onlar doğrudan da ölkəmizdən it kimi qovulduqlarını deyən Ali Baş Komandanımızın haqlı olduğunu hər gün, hər saat dönə-dönə təsdiqləmiş olacaqlar. İti qovan ofçu drondur. O, süni intellektlə təchiz olunub, müstəqil şəkildə qərar qəbul etmək imkanına malikdir. Səssiz olduğu üçün uzun müddət havada nəzərə çarpmadan qala bilir, düşməni qeydə alan kimi isə məhv edir. Yəni, qonşunun bağına girən itləri qarşıda çox ağır günlər gözləyir. Çünki üstlərinə çox mahir ofçu gəlir. Amma ən əsası, əlbəttə ki, Ali Baş Komandanın da dediyi kimi, dronlar deyil. Ərazilər dronlar vasitəsilə işğaldan azad edilmir. Ərazilər, əskərlər, orada öz vəzifəsini yerinə yetirən insanlar tərəfindən azad edilir. Əskərlərimiz isə iti qovmaqda heç də dronlardan geri qalmırlar. Bu cür itqovan vasitələrin qabağında Paşinyanın 30 nəfərli çiçəyi burnunda südəmər əyrimçə dəstəsi nə eləyə bilər? Heç nə. Görünür, bunu gözəl anladığına görədir ki, Paşikin qan-qan deməsinə baxmayaraq, bir gün sonra Qarabağdakı cinayətkar rejimin hərbi cani olan rəhbəri Araik Arutyunyan Putinə yalvarış dolu açıq məktub yazaraq döyüşlərin dayandırılmasını xahiş etdi. Putinlə. O Putindən ki, cəmi bir gün əvvəl Qarabağla bağlı bunları demişdi. Вы сказали о том, что у России всегда были особые связи с Арменией. Siz dediniz ki, Rusiyanın həmişə Ermənistanla xüsusi münasibətləri olub. Amma bizim Azərbaycanla da həmişə xüsusi münasibətlərimiz olub. Rusiyada 2 milyondan çox erməni və 2 milyona yaxın Azərbaycanlı yaşayır. Bunlar təkcə müvəqqəti qazanc üçün gələnlər deyil, həm də burada daimi yaşayan insanlardır. Bizim üçün həm Ermənistan, həm də Azərbaycan bərabər tərəfdaşlardır və orada insanların həlak olması bizim üçün nəhəng faciədir. Biz həm Ermənistan, həm də Azərbaycanla dolğun münasibətlər qurmaq istəyirik. Bəli, bizim hər bir tərəflə münasibətimizə fərqlilik gətirən xüsusiyyətlər var. Ermənistanla münasibətlərdə bu xristianlıqdır. Amma Azərbaycanla münasibətlərdə başqa tərəflər var. Laptindən danışsaq, Rusiya əhalisinin 15%-i İslama etiqad edir. Yəni, hətta dini baxımından belə Azərbaycan bizim üçün yad ölkə deyil. Biz başa düşürük ki, Azərbaycan ərazisinin əhəmiyyətli hissəsinin itirilmiş olduğu indiki vəziyyətdə əbədi davam edə bilməzdi. Yəni, məntiqlə, əgər Araik Arutyunyan televizora baxırsa, bu sözlərdən sonra Putindən heç nə xahiş etməməli idi. Eyni zamanda, bu həftə Ermənistanın prezidenti Aram Sarkisyanı NATO-nun qərargahından it qanı ilə yola saldılar. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvü olan və bunu tez-tez xatırlatmağı sevən Ermənistan rəhbərliyinin NATO-ya üst tutması İrəvanın tamamilə başını itirdiyini və buridan eşkəyi kimi iki ot tayasının arasında qaldığını göstərirdi. Rusiya belə, NATO elə. Bu həftə Xarici İşlər Nazirimiz Ceyhun Bayramovun həm Sergey Lavrov, həm də Mike Pompeo ilə görüşdüyünü gördük. Azərbaycan Minsk qrupunun iki böyük həmsədri ilə də görüşür, danışır, mövqeyini izah eləyir. Düzdür, danışıqlar məxfidir, amma anlamaq çətin deyil ki, bu danışıqlarda artıq proseslərin indisi yox, gələcəyi müzakirə olunur. Güman ki, Azərbaycan artıq Minsk qrupunun həmsədriləri ilə müharibənin qaynar fazası bitəndən sonra nəyin necə ediləcəyini danışır. Həftənin nəticəsi onu göstərdi ki, faktiki heç kim Azərbaycanla Ermənistanın arasına girmək istəmir. Görünən budur ki, Ali Baş Komandan İlham Əliyevin iyul döyüşlərindən sonra Ermənistana müraciətlə dediyi vəziyyət yaranıb, daha doğrusu yaradılıb.
Gəl təkbətək vuruş bizdə. Təkbətək. Baxaq görək nə olacaq bunun axırı. Ermənistan əlbəttə heç vaxt bizimlə təkbətək vuruşmaq istəməzdi, amma buna vadar edildi. Bu asan iş deyil. Bəzən düşməni səninlə vuruşmağa məcbur etmək həddindən artıq çətin olur ya da heç mümkün olmur. Məsələn, mənim çox sevdiyim bir örnək var. Napoleon Rusiyaya girəndə ən böyük istəyi, tələbi, dərdi azadı oydu ki, Rus ordusu onun qabağına çıxsın və müharibə etsinlər. Bilinsin ki, qalib kimdir, məğlub kim. Amma Aleksandr sona qədər buna getmədi, Napoleonun qabağına çıxmadı. Yaxşı sərkərdə olan Napoleon pis diplomat idi, ona görə də ucuzdur. Ali başkomandan İlham Əliyev isə müzəffər sərkərdə olduğu kimi nəhəng də diplomatdır. Yadınızdadırmı, Cənab İlham Əliyev Füzuli döyüşlərindən danışarkən onların haqqında kitabların yazılacağını demişdi. Amma vaxtı çatanda diplomatik məxfiliklər aradan qalxandan sonra şübhəsiz bu müharibənin ətrafında gedən siyasi proseslər, açıq və gizli danışıqlar, sövdələşmələr barədə daha maraqlı kitablar yazılacaq. Məhz bütün bunların nəticəsində Ali Başkomandanın iyulda dediyi vəziyyəti yaratmaq mümkün olub, Azərbaycanla Ermənistan meydanda təkbətək qalıblar. Ona görə də qayıdaq Paşinyanın qan-qan deməsi fonunda Arutyunyanın can-can deməsinə. Paşinyan güman ki, artıq çıxış yolunun olmadığını dərk eləyib, özünü gözləyən perspektivi də anlayıb və indi hakimiyyətdən necə, hansı sifətlə, hansı obrazda getmək haqqında düşünür. Bu həftə Paşinyanın Ermənistanın və Qarabağdakı cinayətkar qurumun əvvəlki rəhbərləri ilə görüşməsi, daha sonra köhnələrin Paşinyansız öz aralarında danışmaları, ardınca Kaçaryanın Moskvaya səfəri çox maraqlı nüanslar idi. Bütün bunlar onu göstərir ki, Paşinyan artıq böyük mənada proseslərdən qırağda qalıb yaxud qoyulub. O artıq Qarabağ müharibəsinin ofsaydındadır. Və indi sadəcə istəyir ki, uduzan təslim olan Qarabağı Azərbaycana qaytaran başnazir kimi yox, sona qədər mübarizəyə döyüşə çağıran təslim olmayan hökumət başçısı kimi getsin. Hətta bu, minlərlə erməninin lazımsız ölümləri hesabına başa gəlsə belə. Son günlər ərzində Ermənistanın və Qarabağdakı cinayətkar qurumun indiki və keçmiş rəhbərlərinin arasındakı müxtəlif formatlarda tək-tək, cüt-cüt, üç tərəfli, dörd tərəfli görüşlər keçirilməkdədir. Paşinyan əvvəlcə parlament partiyaları, sonra digər müxalifət partiyaları ilə görüşdü. Daha sonra Ermənistanın əvvəlki prezidentləri Serj Sarkisyan, Robert Kaçaryan, Levon Terpetrasyan, həmçinin Qarabağın keçmiş qondarma rəhbərləri Baku Sakyan və Arkadi Qokasyanla bir araya gəldi. Ardınca həmin sabiqlər özləri Paşinyansız toplandılar. Paşinyan həmçinin Qarabağın sabiq qondarma rəhbərləri ilə də ayrılıqda görüşmüşdü. Eyni zamanda ermənilərin baş patriarxı Katolikos II. Qaragen, prezident Armen Sarkisyan və 3 parlament fraksiyasının iştirakı ilə Təhlükəsizlik Şurasının toplantısı keçirilib. Bütün bu 2, 3 və çoxtərəfli görüşlərin məzmunu haqda heç bir məlumat verilməsə də, bildirilən odur ki, nə iqtidar, nə də müxalifət partiyalarının heç biri Qarabağın Azərbaycanın tərkibində qalmasına razı deyillər. Daşnak Sütun partiyasının rəhbərliyi bildirib ki, ərazi əvəzinə sülh formulunu qəbul etməyəcəklər. Başqa sözlə, sülhün olması üçün Qarabağdan əl çəkməyəcəklər. Ümumiləşdirsək, Ermənistanda heç birinə iqtidar, nə də müxalifət partiyası Azərbaycanla konstruktiv danışıqlara getməyə hazırdır. Heç bir qüvvə risk edib Azərbaycanla razılaşaq deyə bilməz. Faktiki, hazırda Ermənistanda danışılası heç kim yoxdur. Elə isə sual yaranır. Bu vəziyyətin davamı necə ola bilər? Yəqin ki, reallığı kifayət qədər yaxşı dərk edən Qarabağ klanının başında duranlar Koçaryan və Sarkisyan Ermənistanda hakimiyyətə qayıtmağa fürsət axtaracaqlar. Bunun üçün xalqın Paşinyana qarşı qalxması lazımdır. Ermənilərin öz hakimiyyətlərinə qarşı çıxması üçün isə cəbhədəki reallığı bilmələri lazımdır. Paşinyanın təbliğat maşını əhaliyə danışdığı nağıllarla hələ ki onun ömrünü uzada bilir, amma bir müddət sonra daha reallığı gizlətmək mümkün olmayacaq. Əslində, Qarabağ klanı da hazırda Paşinyanın hakimiyyətinin uzanmasında maraqlıdır. Çünki özləri hakimiyyətə gələndə cəbhədə vəziyyət nə qədər ümidsiz olacaqsa, müharibəni dayandırmağa bir o qədər də çox əsas tapacaqlar. Bütün günahı Paşinyanın boynuna yıxıb məsələni bitirəcəklər. Həmin vaxta qədər isə Azərbaycan ordusu döyüş meydanında vəziyyəti elə dəyişə bilər ki, daha Ermənistandakı daxili siyasi vəziyyətin bizim üçün heç bir əhəmiyyəti qalmasın. Ondan sonra Paşinyan və Qarabağ klanı aralarındakı münasibətləri necə çürüdəcəklər, özləri bilər. Necə deyərlər, itin dişi, donuzun dərisi. Paşinyanın müharibəyə çağırması, Arayik Arutyunyanın isə sülh dilənməsi onu göstərir ki, artıq İrəvanla Qarabağ separatçılarının arasında fikir ayrılıqları var. Bu, klassik mərhələdir. Həmişə müharibə uduzulanda məğlub tərəfdə daxili siyasi gərginliklər baş qaldırır.
İki il əvvəl Paşinyanın hakimiyyətə gəlməsi Qarabağ klanı adlanan siyasi qüvvənin proseslərdən kənarlaşdırılması ilə bitmişdi. Bütün bu müddətdə Paşinyan ardıcıl şəkildə onların mövqelərini zəiflətməkdə davam edirdi. O cümlədən ilə Qarabağda da. Amma indi artıq Qarabağ ermənilərinin taleyi haqqında danışmağın vaxtıdır və açıq-aşkar görünür ki, bunu Paşinyan etməyəcək, edə bilməyəcək. Demək ki, Qarabağ ermənilərinin taleyini Azərbaycanla müzakirə etmək imkanında olan bir adamı müəyyənləşdirib ortaya çıxarmaq lazımdır. Hələ isə Azərbaycan Qarabağın və oranın erməni əhalisinin taleyi ilə bağlı məqamları özü diktə edir. Bu həftə Ali Baş Komandan İlham Əliyev Yaponiyanın Nikkei qəzetinə müsahibəsində vacib məqamlara aydınlıq gətirdi. Siz Madrid prinsiplərində qeyd olunduğu kimi onların öz müqəddəratını təyin etmə hüququna hörmət edəcəksinizmi və referenduma razılıq verəcəksinizmi? No, of course not. There will be no referendum. In Nagorno-Karabakh, we will never agree on that. Xeyr, əlbəttə ki, xeyr. Dağlıq Qarabağda heç bir referendum olmayacaq. Biz bununla heç vaxt razılaşmayacaq. Biz danışıqlar zamanı buna razılıq vermədik. Və indi ərazinin böyük bir hissəsini geri aldığımız bir vaxtda bundan söhbət gedə bilməz. Öz müqəddəratını təyin etməyə gəldikdə, ermənilər artıq öz müqəddəratlarını təyin ediblər. Onların müstəqil Ermənistan dövləti var. Təsəvvür edin, əgər ermənilər yaşadıqları hər yerdə öz müqəddəratlarını təyin etsələr nə baş verər? Dünyada neçə kiçik Ermənistan olar? Bu, əks təsir verən yanaşmadır. Öz müqəddəratını təyin etmə beynəlxalq hüququn mühüm amilidir. Lakin o, Azərbaycanın ərazi bütövlüyünü pozmamalıdır. But it should not violate territorial integrity. Bu müsahibə də artıq onu göstərirdi ki, müharibənin son fazasına daxil olmuşuq və indi post-müharibə dövrünü fikirləşmək lazımdır. Çünki müharibənin özü ilə bağlı düşünüləcək bir şey qalmayıb. Artıq müharibənin də Qarabağın da taleyi həll olunub və hər kəs bunu gözəl başa düşür. Yada salaq, 2 həftə əvvəl Hadrutun alınması xəbəri yayılanda ermənilər əməlli başlı mübahisə eləyib bu xəbəri yalanlamağa çalışırdılar. İndi isə azad edilən yaşayış məntəqələrimizlə bağlı xəbərləri hətta təkzib eləməyə belə cəhd göstərmirlər. Çünki o qədər çoxdur ki, Cənab Ali Baş Komandan onların adlarını bir tweetə sığışdıra bilmir. Bunların hansını təkzib eləmək olar? Erməni təbliğatı taktiki geri çəkilmə adı ilə vəziyyəti ört bastır eləməyə çalışır. Amma indiki vəziyyətdə onların bu tezisi təxminən batırıq amma boğulmuruq söyləməyə oxşuyur. Bayaq Fransa-Rusiya müharibəsindən danışmışdıq, istəyərdim ki, bir də bu mövzu ilə bağlı ora qayıdaq, çünki taktiki geri çəkilmə deyəndə ya da ilk düşən Moskvanın Napoleona verilməsi olur. Bu, klassik taktiki gerilmə idi. Lermontovun 1937-ci ildə yazdığı Baradino adlı şeiri var. Həmin şeirdə bir gənc müharibənin iştirakçısı olmuş keçmiş döyüşçüdən soruşur. Skajika, dədiyə ved, nidarım, Moskva spalyonnaya pajarım, fransuzu oddana. Yəni, bir mənə izah et görür, Moskvanı yandırıb Fransıza verməyimiz boşuna deyildi ki. İndi ermənilər də öz rəhbərliklərindən soruşmalıdırlar ki, Skajika, dədə, bu taktiki geri çəkilmə dediyiniz nədir və biz haradan, hara, niyə çəkilirik? İndiki savaş teatrında taktiki geri çəkilmə nə ola bilər? Ermənilər bir güya Azərbaycanlı Nadir Üstün bu həftə sosial şəbəkədə dəhşətli hiddət doğuran tweetində yazdığı kimi ətraf rayonlardan çəkilib Qarabağın dağlıq hissəsindəmi müdafiə olunmağa çalışacaqlar? Mümkün deyil. Çünki əvvəla proses indiki templə gedərsə, Azərbaycan ordusu tezli ilə elə mövqələrə çıxacaq ki, artilleriyamız Qarabağın istənilən nöqtəsini vura biləcək. Yəni, Qarabağ ərazisində artilleriyamızın bizdə olan mövqələrdən əli çatmayan yer qalmayacaq. Bu halda taktiki müdafiə qurmaq haqqında danışmaq mümkün deyil. İkincisi, bizim cəhbə xəttində gedən proseslər haqqında detallı məlumatımız yoxdur. Olması heç lazım da deyil, verilənlərə qane olmağı bacarmalıyıq. Amma anlamaq çətin deyil ki, tezliklə vacib taktiki mərhələ kimi Laçın dəhlizinin taleyinin həll olunmasına başlanılacaq. Bundan sonra Qarabağda ümumiyyətlə heç bir müdafiə təşkil etmək mümkün deyil. Nə taktiki, nə də faktiki. Beləliklə, biz erməni axmaqlığının yaratdığı vəziyyətin şahidiyik. Axmaqlığın əlamətləri çoxdur, amma indi biz onların ikisini nəzərdən keçirəcəyik. 1. Heç vaxt özündən güclünü elə həddə çatdırma ki, gücünü sübut etməyə məcbur qalsın. Ermənistan məhz bunu etdi. Azərbaycanın onlardan qat-qat, Artsurun Hovanisyanın gətirdiyi rəqəmlə desək, hərb meydanında 12 dəfə güclü olduğunu nəzərə almaq istəmədən, özünü elə apardı ki, ölkəmiz bu gücü sübut etmək zorunda qalsın. Bu da nəticə. Ən pis oldu ki, həmin axmaqlıq hələ də davam edir. Əgər qarşı tərəf 12 dəfə güclüdürsə, bunu həm deyib, həm də savaşmağa davam etmək ağılsızlıqdır. Hər bilmində müxtəlif məktəblər, fərqli nisbətlər göstərilir, amma təxmini orta rəqəm belədir ki, hücum edən tərəf, müdafiə olunan tərəfdən 6 dəfə güclüdürsə, bu qələbə üçün bəs eləyir. Ermənilər isə özləri bizim 12 dəfə güclü olduğumuzu etiraf edirlər. Və ikinci postulat. Əgər özündən güclü sənə nəsə verirsə,
al, çünki onu da verməsə əlindən heç nə gəlməyəcək. Ermənilər axmaqlıqlarından bu sadə həqiqəti də anlamaq istəmədilər. Başa düşmədilər ki, Azərbaycanın Qarabağın statusunu müzakirə etməyə razılaşması zəiflikdən irəli gəlmirdi. Bu kompromis idi. Biz istəyirdik ki, müharibə olmasın, əvəzində Qarabağa status verək. Yəni, sülhün qarşılığında status. Sülh olmadısa, həmin sövdələşmə də pozulur. Azərbaycan Qarabağı öz əsgərinin qanı bahasına savaşla qaytarandan sonra təbii ki, müharibədə əzdiyi tərəflə oturub onun statusunu müzakirə etməyəcək. Sadəcə öz vətəndaşımız olan Qarabağ ermənilərinə standart vətəndaş hüquqları verəcək və salam. I expressed it many times publicly and I can tell Mən bunu dəfələrlə açıq şəkildə ifadə etmişəm və indi sizə deyə bilərəm. Həmçinin mən vasitəçilər, Minsk qrupunun həmsədrləri vasitəsilə əvvəlki Ermənistan hökumətinə bizim gələcəyi necə görməyimizlə bağlı müəyyən mesajlar vermişəm. Biz Qarabağı insanların ləyaqət və sülh içində, Azərbaycanlı və erməni icmalarının yanaşı yaşadığı Azərbaycanın çiçəklənən təhlükəsiz ərazisi kimi, bizim Azərbaycanın bütün digər yerlərində etdiyimiz kimi, inkişaf etdirməyi planlaşdırdığımız ərazi kimi görürük. Sizə deyə bilərəm ki, bizim çox əhəmiyyətli iqtisadi nailiyyətlərimiz var. Bizdə yoxsulluq səviyyəsi çox aşağıdır. Təxminən 5%-dir. Ermənistanda bu 50%-ə yaxındır. Həmçinin bizdə işsizlik səviyyəsi də çox aşağıdır. Pandemiyadan əvvəl bu 5%-ə yaxın idi. İndi isə 7%-dir. Lakin bu amilin geniş vüsat aldığı Dağlıq Qarabağla müqayisədə fərq gecə ilə gündüz qədərdir. Beləliklə biz orada yaşayan ermənilər və ora qayıdacaq azərbaycanlılar üçün daha yaxşı həyat təmin edə bilərik. Qarabağ erməniləri indidən Azərbaycan vətəndaşları kimi düşünməyə başlamalıdırlar. Çünki müharibə bitəndən sonra onlar Azərbaycan qanunları ilə yaşamalı olacaqlar. Bu bir. İkincisi, cinayətkar qurumun qondarma rəhbəri Arayik Arutunyan kimi Azərbaycana qarşı hər hansı hərbi cinayət törədənlər mütləq cəzalandırılacaqlar. Buna görə də o xuntanın təmsilçilərini rədd eləyərək Azərbaycan vətəndaşı kimi şərəfli adı daşıyacaqlarına görə sevinsinlər. Onlar bölgənin ən nüfuzlu və güclü dövlətinin vətəndaşı olacaqlar. Qısa müddət sonra isə hətta Ermənistan erməniləri Azərbaycan vətəndaşı olan Qarabağ ermənilərinə həsəd aparacaqlar. O günə lap az qalıb, hələlik isə möhkəm olub.